Sarar kuşlar ne güzel okuyur bəh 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 ne güzel okuyur elə bilmem buradan yıxılacağım gedə bilmədim hər vaxtınız xeyir yaxşı insanlar siz bir gün sizdə bir gün bizdəsiniz biz isə birədəyik harasında harda bilmirəm amma bura kanaldır da kanalın yanında İstədim keçib keçə bilmədim. Amma əsas odur ki, siz bizimləsiniz. Biz də gedirik Elnarə xanımgilə. O artıq bizim yarışmada bir dəfə iştirak edib. Yəqin ki, hazır olar. Yəqin ki, bizi gözləyir. Gedək görə gözləyir, yoxsa yox. Mən Salamova Elnarə. Bu verilişə qoşulmağın məqsədim budur ki, keçən səfər yaxşı olmadı, ürəyimcən olmadı. Bu səfər də sınamaq istədim, görüm alınırmı. Ümid eləyirəm ki, qalib inşallah mən olaram. Mən Babayeva Günil. Bu oyuna yoldaşım Musal Fəxrinlə qatılmışam. Yoldaşım Musal üçüncü səfərdir. Bu səfərdə mən də qatılmaq istədim. Amma buna baxmayaraq qalib mən olacam. Mən Cəbrəliyeva Sədaqət, yemək pişirməyi çox sevirəm. Yemək pişirməyi çox sevdiyim üçün də bu proqrama qatılmışam. İnşallah da qalib olaram. Mən Vüsal Fəxri. Keçən mövsüm bu yarışmada idim. Özümü sınadım. Axır ki, qalib oldum. Bu mövsümdə bir daha özümü yenə bacarığımı yoxlamaq istədim. Görün, vəziyyət necədir. Yəqin ki, inşallah yenə qalib mən olaram. Ay eviyyəsi. Gəldim. Elnarə xanım. Gəldim. Xoş gəlmişsin. Xoş gəldin. Siz də gəlmişsin. Biz də gəlmişik. Yaxşı eləmişsin. Siz gəldinizsə, biz də gəlmişik. Necəsiniz, hazırsınız? Şükür Allah, yaxşı. Hətta siyahıyla. İştirakçının təcrübəli olmağı bilinir ki, artıq siyahısı ilə bir yerdə qapıya gəldi. Gedək. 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 Buyurun, getdik. Turşu 2-dən olsaydı, daha yaxşı olardı. Görünüşü yaxşıdır. Kaş ki, bu doğru dolma olaydı. Səliqəlik var olmağına, amma səliqəlik önəm deyil. Qadı da pisdə, biraz duzluq var. Bir də bu quyruqla olsaydı, daha gözəl olardı. Biraz da bir qəribə dadı hiss elədi. Burada mən hiss elədim ki, mənim də pişirdiyim yarpaq dolmasından fərqli bir dadı var. Birini yedim, bir də parası elə var, duzludur. Hazır mıyım? Həsən açdı yüzü. Görünüşü biraz nə təbii, ürəyəsən görünmür. Hələ də o dəmlənir orada. Dadı yaxşıydı, biraz yağ eləmir ki, az idi. Açdı el məni ye. Elnarə xanımla bərabər Grand Mart'dayıq. Siyahınız əlinizdə. Hər şey yazmışsınız, heç nəyətdən çıxmıyıq. Onda getdi və vaxt getdi. Hər şey aldım. Aldım. Sizin marketdən düz 7 dəqiqə vaxtınız qalıb. 1 saat 37 dəqiqə. Maşallah. Vaxt başlasın və işləyin. Menyunuz nədir? Şaflor. Dolma. Yarpaq dolması olacaqdır. Şirniyyat olacaq. Tort. Elnarə xanım evdə də cəhd tərpəndi. Düz 14 dəqiqə vaxtı qalıb. Hər şey hazırdır. Hazırdır.
Onda bu 14 dəqiqə ərzində Elnara xanım, süfrəni bəziyirsiniz. Vaxtınız qalsa, yəqin ki qalacaq, əlinizi dəyişirsiniz və qonaqlarınızı qarşılayırsınız. Başlayaq. Bitti, hər şey hazırdır. Bitti. İştirakçımız Elnarənin menyusu da boldu, süfrəsi də boldu. İkramlar artıq masadadır və firuzə rəngi ilə qırmızı rəngini çox gözəl dekor etməyə çalışıb, bir-birindən uyğunlaşdırmağa çalışıb. Deyim ki, haradasa nail olub, çünki boş qabları ağ rəngdədir və ona görə də gözə batmır, belə deyək. Bircə o süni gül haradasa məni narahat eləyir, amma balaca olduğundan mənə elə gəlir ki, o da pis görünmür. Çünki qonaqlar üçün bir dekor etməyə, biraz təmtəraqlı süfrə düzəltməyə çalışıb. Sadəcə olaraq bir şey demək istəyirəm ki, menyuda şah plov var. Bu boş qab, diqqət edirsiniz, dərin boş qabdır və dərin boş qab da sulu, yəni duru xörək üçündür. Çəngəl, bıçaq, qaşığın yeri düzgündür. Hətta indidən desert üçün olan çəngəl qaşığı da süfrəyə qoyub. Sonra bu su stəkanı deyil. Heç bu da su stəkanı deyil. Bunlar hər ikisi içki bakalıdır. Yəqin ki, qonaqlar, iştirakçılar bunu nöqsan olaraq tutacaqlar. Bu salat qabı deyil, yəni ortada qoyulan bu ayaqlı lavaş salatını ora qoyub Elnarə xanım, o salat qabı deyil. Bir də duzlu, belə deyək, turşulardan bir qab yığıb, təzə xiyar, pomidor isə iki qabdır, ola bilər onda nöqsan tutsunlar, çörək qabı. Çörəklərin hər cürəsindən var, hətta lavaş da var, amma çörək qabı bu masa üçün biraz sönük qalır. Gəlin, baxaq görək, qonaqlar bu masada hansı nöqsanları tutacaqlar. Elnara xanımın masası ətrafındayıq və artıq qonaqlar təşrif buyurublar. Hər birinizi salamlayıram. Xoş gəlmişsiniz, səfa gətirmişsiniz və istəyirəm sözü verim. Ev yiyəsinə sizi salamlasın. Buyurun, Elnara xanım. Hamınızı xoş gəlmişsiniz, yaxşı işlərə gələk. Elnara xanım sizi qonaqlarının necə qarşıladı və onun masası, masa düzəni necədir? Buyurun. Günel xanım, sizdən başlayaq. Masa uyğunsuzluq var. Biraz yəqin ki, bunu su üçün qoymuşuz da, o da sok üçün. Biraz su üçün olan düzgün deyil. Bildim. Öz sərfim, özüm bilmişim. Bir də qaşıq, bıçağın qoyulması. Siz solaxaysınız? Yox, solaxay deyiləm, amma bunun da məsələyə aidiyyatı yoxdur. Çəngəldə, bıçaq da yerindədir. Olar. Yəni mən qaşıq da yerindədir hətta. Yəni elə gördüyüm üçün, yəni çox elə. Yox, bu səhvdir. Əgər siz öz evinizdə elə qoysanız, bu səhv sayılacaq. Və burdan üzümü tuturam tamaşaçılarımıza, demək istəyirəm ki, bu bir gün sizdə, bir gün bizdənin tarixində ilk dəfə olaraq, ailə olaraq bizim verilişə, yarışmaya qatılanlar var. Vüsal Güdəlin həyat yoldaşıdır və bu yarışmada onlar bir-biri ilə kəllə-kəlləyə gələcəklər. Günel, Vüsal səndən təcrübəlidir, ona görə də qoy əsas səhvləri Vüsal desin. Nə nöqsanlar var süfrədə və Elnarə xanım öncə, Elnarə xanım sizin necə qarşıladı? Maşallah, gözəl qarşıladı. Və süfrədə hansı nöqsanlar var? Hər şey qaydasındadır hələ ki, inşallah qaydasındadır hələ ki, yaxşıdır. Günel xanım düz demədi bunun su bakalı olmadığını, su stəkanı olmadığını. O cüzü, yəni
Çox xırda sonra getməzdim mən. Sədaqət xanım, sizi necə qarşıladılar və masada hansı nöqsanlar var? Çox gözəl qarşılandım. Çox şad oldum. Çox sağ. Şadlıqlara gələk inşallah. İnşallah. Belə hər şey normasındadır. Yəni Günel xanımın o nöqsan tutduğu şeydə, yəni normalda. Yəni evdə, nə bilim, məclislərdə vilka qaşıq elə qoyulurdu. Yəni ona görə siz bu nöqsan tutdunuz. Yəni belə əslində çöldüqlərdə belə olmalıdır. O bir nöqsan deyib. Bir də ki, nöqsan belə heç bir şey yoxdur, hər şey qaydasındadır. Turşu iki dənə olsaydı, yəni salat İki dənə olsa orada iki dənə olmalı daha yaxşı olardı. Yəni, onu istəmədim qoyum, prosto deyim, bəlkə Yəni, qoyulmuşsa iki dənə olsaydı, yəni uyğunluğa görə. Onu da deyim ki, bu dolğa da, sonra bu lavaş salatı da Elnarə xanımın ikramlarıdır. İndi birinci süfrəyə nə gələcək? İstəyirəm yarpaq dolmasından başlayayım. Birinci dolma gəlir. Siz dolmanı gətirin, biz də bu arada ikramların dadına baxaq. Elnarənin yalançı dolması masaya gəldi. Necə görünür? Dən dolması da deyirlər bəzi bölgələrdə, yalançı dolma da deyirlər. Bəzən quyruq qatırlar. Amma Elnarə xanım kərə yağı qatıb ona. Necə görünür, Vüsal? Görünüşü yaxşıdır. Tam yaxşı deməsəm də, yəni ki, biraz düzümü intiləsindir, yaxşı görünmür. Bir də kaş ki, bu doğru dolma olaydı. İnşallah dadına baxarıq. Həm ziyarət, həm ticarət. Bundan yesin, şapulovun ətindən de yesin, qarışardı. Bunun yerinə Şəki pitisi var idi qəşəyə. Çünki vaxt, o, vaxt çatmır, vaxt çatsa hər şey edir. Şəki, hər rayon öz bir mətbəxinin Mən rayonumun, bu da mən. Təmsil eləyərdiniz, laf gözəl maraqlı olardı. Belə də maraqlıdır inşallah. Şəki pitisi neçə saat da bişir, vaxt yoxdur axı. Vaxtı nəzər alanda düz deyir. Adam razılaşır. Razılaşırlar da sən. Vaxt məhduddur. Gülür, görünüşü necədir, düzülüşü? Yəni, bir xanım kimi necə dəyərləndirirsən ki, bu şəkildə düzməyini? Səliqəlik var olmağına, amma səliqəlik önəm deyil. Mən önəm vermədim o qədər də. Əsas dadı maraqlı. Əsas dadı maraqlı, çox özümdə xoş deyirəm. Sədaqət? Görünüş çəpis deyil. Sən hörmətə yaşayın. İnşallah dadı yaxşı olar. Normalda biz bunu, yəni nənələrimizdən zaten anamızdan görmüşük ki, quyruqla bişirilir. Bunun sözünüzdə həqiqət var, yəni dağılır, doğru deyir, saxlısız. İnşallah dadı gözəl olar. Allah eləsin, dadı da yaxşı olsun. İnşallah. Görmüşdür. Mən də onu deyim ki, düz deyir Elnarə xanım, yalançı dolma, yəni dən dolması aşıb daşandı. Düyülər bir də görürsən ki, yarpaqdan çıxır bayrə bişəndən sonra. Amma səliqəli bişib, mən də quyruq vurmağı sevirəm əslində. Amma hal-hazırda belə deyək də, kərə yağından olan dadda ilk dəfə baxacaq. Aha, doğru. Yəni quyruqsuz. Bəli, İndi baxacam, görüm dadı necədir. Baxa. Nuş olsun. Dadına da baxdıq, elə dadına baxdıq, Sədaqət xanım, necə idi dən dolması? Əllərinizə sağlıq, görünüşcə gözəl görünür, yəni orada nəyəsə səhv tutmaq şey yoxdur. Dadında, dadı da pisdir, biraz buzduluq var, bir də bu quyruqla olsaydı daha gözəl olardı. Yəni, baxdınız da sizə dadına, boş kimi bilinir. Bu qədər. Mərciyinlə, quyruqla olanda daha mərci olub. Bəli, bizim zonalarda mərciyinlə olub. Yaşıl mərciyinə. Bunu mənə nənəm rəhmətli həmişə, nə təcrüdə belə eləmişəm. Biz quyruq yağı işlətmirik deyə, yeşikəs yemirik. Bizim zonalarda, yəni bizim nənəmiz də bişirib bundan mərciyinlə, quyruqla daha dadlı olur. Duzluluğu da. Sizin həm də ki, dolu kimi də olur, ətdən fərqi olmadı bu qədər. Yəni, quyruğa görə də, ay sağ ol. Bəli, yağla ilk dəfə edirdim, çox belə boş kimi görürdü, yəni sadə düyündən yarpaq kimi. Günel. Mən də Sədaqət xanımın dediyini təsdiqləyirəm.
Biraz da acılıq vardı, mən qatıq vurmadım, yedim. Yani, acılığı nədən hiss elədiniz yarpaqda? Yarpaq bilmirəm içində nə göyü vurmuşuq, biraz da bir qəribə dad hiss elədi. Yox, yarpaq ağac olmaz, içinə pul biber bir balaca salmışam. Yarpaqda həyatım bir qəribə tam. Hansı göyərtidir içindəki? Ona icidir küt, kişmiş, yox bunun göz, nənə rəhmətlikdən gördüyümdə ağzımız ona görə uyğun. Bir də kəvər. Bir balaca salmış. Kəvər. Kəvər biraz ağız, mən də gözlüyüm. Deyildi deyə bəyənmədim. Bir balaca ondan salmış. Biraz da, çünki dolmada sözün düzü, hər adam kəvər vurmur dolmaya, ümumiyyətlə dolmaya. Dolmaya da vururuq çay. Hər adam kəvər vurmur. Burada mən hiss elədim ki, mənim də bişirdiyim yarpaq dolmasından fərqli bir dad var, o kəvər imiş. Vüsal, sizə görə necə idi bu yalancı dolma? Yalancı dolma olması mən xoşlamadığım üçün, həm sevmirəm də həqiqətən bu, olan derim də mən özüm sevmədiyim üçün düzdür, dadına baxmalıyam ki, buna qiymət verəm də. Onun üçün birini yedim, bir də parasını elə düzdür. O da tam qiyməti müəyyənləşdirmək üçün, o da yemək məcburiyyətində oldum. Düzdür idi, düzdür var idi. Həm də ürək, nə tələyim, yağlıdır, adam ürəyini bulandırır. Əsas siz dediyiniz quyruq var, ha? Nə var, məsəl siz bizə, mənim qarşıma quyruqdan nəsə qoysanız, qətiyyən yemərəm də, iştadına bax. Siz pitiyə quyruq vurmursunuz? Piti üstünə, onun quyruğunu biz süzürük, biz mən yemirəm ki, quyruğunu süzürük. Amma quyruğun yağını da çıxır da ora. Mən evdə, biz qazanda, məsəl, pitini pişirik, quyruqsun. Burada Sədaqət xanımın dediyi kimi, ancaq düyü, bir də yağ, bir də yarpaq hiss elədi. Yəni, bu şəkildə yalancı dolmanı bəyənmədi. Canım, sağ olun. Təşəkkür edirəm, əllərinizə sağlıq. Və növbəti yemək şahplovdur. Gəlin şahplovun dadına baxaq. Günel, görünüş haqqında nə deyə bilərsiniz? Görünüşü normaldır, yeyib dadına baxarıq, kəsilsin görək. Hə, kəsiləndə bir içində də baxaq, görək içində nə var, nə yox. Yəni, belə açı, belə görünüşü biraz... Nə tələk, ürək əçən görünmür də. İndi yəqin dadı inşallah daha yaxşı olar. Sizə ürək əçən görünmür. Hələ fikirləşirəm ki, nə olan şeydir? Sədaqət? Görünür üçün normaldır. Yəni, bu qutu kimi deyənən bir şey deyək ki, biz bunda nəyəsə bir qüsur tapaq. Normaldır, inşallah dadı tamına gözəl olar. İnşallah. Elə qutu kimidir dedi, bəlkə bir kəsəsiz onun görüntüsünə baxaq. Elə bil, hələ də bişir, hələ də dəm alır plov içində. Düyülər də dəndən görünür, ha? Elə deyil mi, Günəl? Dəndən görünür, biri də yapışmayıb, yəni. Xuruşu da buldu, içində əti, şabalıdır, turşusu. Sədaqət, sizə necə görünür indi? İndi necə görünür? İndi də gözəl görünür, düyülər də tam əzilməyib. Normal şəkildə, qoxusu da gözəldir. Buxarla yiyib dadına baxdıqdan sonra dəyərləndirəlik. Maraqlıdır, hələ də buxar qalxır. Bağlıdır. Bağlı olduğum üçün buxarını çox istəmir. Günəl, sizə necə görünür belə içini kəsəndən sonra? Düyülər də qazılmayıb, həsəl aş düyüsü. Qəşəl yalmıqdır. İçində gözəldir, yiyib dadına baxar. Baxıram ki, iştirakçılar istəyirlər ki, yeyib dadına baxsınlar bu şahplovun. Vüsal, indi necə görünür? Çox gözəl danışdırdım, xasiyyətinə bələd oldum. Çox gözəl, həqiqətən qəşəng. Artıq xasiyyətinə də bələd oldunuz. İnşallah indi dadına da bələd olasın. İndi onu bir bərkə boşa salıb xasiyyətinə bələd olmaq lazımdır. Yəni, dadına baxmaq lazımdır ki, görək dadı necədir. Mən hiss edirəm ki, dadı bundan da yaxşı olacaq bu görünüşündən. Çünki ona görə gəl-gəl deyir də, baxan kim bilinir. Aş deyir, məni ye. Aş deyir, məni ye. Şahplov deyir ki, məni ye. Gəlin, ye dadına baxaq. Şah plovun dadına da baxdıq, amma plovdan hələ də, belə deyək də, buğ çıxır. Hələ də o dəmlənir orada. Necə idi? Plovun dadı necə idi, Günəl?
Tadı yaxşı idi, biraz yağ eləmir ki, az idi, quru kimi. Ama yaxşı idi, dadı idi, hoşuma gəldi. Dadı duzu yerində idi. Biraz yağı sizə az gəldi. Aha, Vüsal. Normaldir, qəşətdə, həqiqətən xoşuma gəldi. Mən həm sevdiyim yeməkdir, həm də hər xanım bunu layiqincə bacarıb ortaya çıxartmır. Maşallah öhdəsindən gəldi layiqincə, qəşək, xoşuma gəldi, yaxşıdır. Həm səliqəli, həm də dadı duzu yerində, düyülər də dən-dən. Dən-dən. Sədaqət xanım. Mən də hamının fikrini qatılıram, çox gözəldir. Dadı, hər şey yerli yerində. O yağıdakı bir balaca hə, olsaydı daha gözəldir, amma hər şey qaydasındadır. Şəhqlığında o qədər də bükül olduğu üçün yağalar olma bilmədiyi üçün o. Sərf, mən sərf elədim ki, yağ da gətirərdim, hər kəs istəyirsə türkə bilərdi. Yox, bunun yəni, şirmə qaydası yoxdur, ona yağ əlavə olmadığı üçün onun hər şey gözəldir, süperdə. Doğrudan da Elnara xanım gözəl plovdur, dadlıdır, duzu, dadı, içinin belə deyək, quruşu, ədvası hamısı yerindədir. Azacıq, doğrudan da azacıq, özünüz də yəqin hiss elədiniz, bir az, ya, elə bir 2-3 qaşıq yağı olsaydı, bax bu, qazmaq daha yaxşı qızaracaqdı sanki. Sözün düzü mən də şaqlıqı özünü pişirməmişəm, yəni düyünü ayrı dəmləyib, topu qovurmasını ayrı eləmişəm, amma sizdə super, möhtəşəm alınır. Çox gözəldir. Dən-dən alınır. Şirniyyatınız da var yəqin ki, onda keçirik şirniyyat masasına. Şirniyyat masasındayıq və bu şirniyyatın adı nədir? Buna mən balaca tort deyirəm, mini tortlar deyirəm, nə bilirəm. Balaca tort deyir Elnara xanım buna. Ümumiyyətlə, şirniyyat masası haqqında danışacağıq. Sonra isə qiymət verəcək olduğumuz tortlar isə, bax, bu balaca tortlardır. Sədaqət xanım, sizdən başlayaq. Masa görünüşü, ümumiyyətlə. Gözəldir. Çox xoş görünür. İnşallah mini tort dediyində adına baxıb qiymətləndirərik. Minnoş, minnoş. Amma masanın görüntüsünü bəyəndiniz. Evet. Süfrəmi dəyişdim ki, yemək bu gün olmaz. Görünüşü yaxşıdır. Günel? Məncə də görünüş yaxşıdır da adına baxalım. Bu mini tort dediyi mənbələni sinicok. Valla, mən ona özüm uşaqlar üçün minnoş minnoş deyirəm həmişə, o yadımda qal. Adı ola bilər, mən özüm üçün. Vüsal, süfrə necə görünür? Süfrə yaxşı görünür. Səliqəli. Şirniyyat mövzusu mənim ən yararlı yerimdir. Sevirsiniz şirniyyatı? Ümumiyyətcə, bir dəfə birinci çıxışında baş ağrı olmasın bir avurçu olub ki, hər şeyi haddan çıxartmış ki, başını itirmişdim. Axırda rejissor, özüm də kuxunalardım, rejissor deyə sən özüm də burada olmaq, özüm də yaddan çıxartmışım. Yəni, bir dənə nərbəksiz gəl, çay qoymuşdum hamın qabağına. Başqa heç nə gətirməmişdim? Yox, gətmişdim. Heç nə qaşıq, çəngə, heç nə yox idi, yadımdan çıxartmışım. İndi bu dəfə daha təcrübəlisən. 3 xanımla mübarizə apardamsa, deməli... Özünə güvənirsən. Əlbəttə güvənib gəlmişəm. Aha, bu xanımlar... Ola bilərdim ki, mən qalib olam gələm, 2 dəvə ucuzam, 3 dəvə ucuzam. Yəni, qalibəm bir yerimdə qalib kimi qalardım da. Bu xanımların üçünə də bir, belə deyək, mesajdır. Bir mesajdır. Siz mesajı belə beyninizdə götür-qoy eləməkdə olun. Biz isə bu şirniyyatın, bu mini tortların dadına baxaq. Görək necədir. Sədaqət xanım, bu adını bilmədiyimiz, bu minnoşlar haqqında nə deyə bilərsiniz? Çox gözəldir dadım. Baxdım, bəyənildi. Başqa masanı da bəyəndik, şirniyyatınızı da. Yəni bu balaca tortları, Elnara xanım, bu balaca tortları doğrudan da heç bir nöqsan tapa bilmirsiniz. Mən belə baxıram. Günel, sizcə necədir? Görünüşsə, elə dadı da qəşəngdir.
Yani kremini sevmirəm ama yedim. Şey. Kreminde neyi sevmirsiniz? Ümumiyyətlə krem sevmirsiniz. Kremini sevmirəm ama qəşəng idi. Özü yani. Zebra eləmişdim o rəngli. Aha, görünür. Görünür ki rənglidir. Vüsal. Həqiqətən çox gözəldir, yaxşıdır. Adicə mağazinlərdə bunun elə bir biraz balaca forması satırlar. Mənim xoşladığımda aradan gətirəm evə, çaynasam. Hələ o mənim xoşuma gəlir, qaldı ki bu. Yox, yaxşıdır həqiqətən. Maşallah. Maşallah. Şey. Amma bunu deyim ki, dadına baxanda bilinir ki, onun kremini Elnara xanım şit yağlı eləyib. Yağın dadı bilinir. Yəni bilinir ki, şit yağdır məhz. Görüntüsü de, dadı da belə baxan ki, hamınızın xoşuna gəldi. Əyləncəniz var yəqin ki. Mən əyləncəyə keçməmişdən əvvəl bu şirniyyat haqqında, bu minnoş tortlar haqqında fikrimi ancaq bir cümlə ilə bildirmək istəyirəm. Xahiş edirəm, mənə daha bir çay gətirin. Mən bu balacanı burada qoya bilmərəm. Sevə-sevəcəm. Keçirik əyləncəyə. Deməli, Elnarənin əyləncəsindəyik və əyləncəni izah elə Elnarə. Əyləncəm, gözü bağlayacağım bir nəfəri. Qoyduğum nə qoymuşamsa dadına baxıb adını deyəcək. Kim udsa, o qalib olacaq, ona hədiyə var. Hədiyə var. Maraqlıdır. Bax, artıq hədiyə var deyə hamının gözündə bir işıq yandı. İndi olanından deyəm. Balicədə olsa hədiyə var. Birinci kim başlayır? Birinci Vüsal başlayır. Çünki biz çoxdur. Həmişə demir, qadınlara baxanda mən qalib gəlmək istəyirəm. İndi mən də bunu eləyim də, əyləncəni eləyim. Aha, Vüsalın gözünü bağlayaq. Qarşısında 4 kasa var və bu kasaların içindən nə var Vüsal? Birincidən başla. Dördün də yoxlamaz. Bəli, dadına baxma. Birincidən başla. Qarşısız var. Sağ tərəfdə. Yox, əlinlə. Dadına bax sonra. Duzlu bir şey, duzla nəyəsə qarışdır. Tapmamsan vaxtı. Aha, bu tapılmadı. Bunu qoy kənara. Növbəti. Tabi kum mümkün. Tapmadı. Onu tapmadın. O birisi ne? Növbəti. Belə olmalı. Növbəti. Çiyələk mürəbbəsi. Çiyələk mürəbbəsi. Düzdür. Suyu da suyu. Düzdür. Aha, bu çiyələk mürəbbəsidir. Birini tapdı. 15 saniyə vaxtın var, tez ol. Bu mürtəbi. Vaxtı mürtəbi. Deməli, Vüsalın canı qurtardı. Amma ikisini tapa bildi. Görək kim daha çox tapacaq. Sədaqət, qarşında 4 kasa var və hal-hazırda əlini bir-bir onların içinə salıb, dadına baxıb nə olduğunu deməlisən. Başlayaq, 2 dəqiqədə vaxt. Vaxt getdi. Başla. Ətrindən nəyi seviyirsiniz? Bilmədi, də mürəbbəsi. Evet, şeftalı mürəbbəsini səhvləmirəmsə. Düzdür? Yox. Deyil. Bu alınmadı. Aha, o birini yanındakına baxın. Bax, əlinizi bura gətirin. Aha. Onun tadına baxın. Tam yoxdur, qoxu yoxsa, torpaqdı bu. Düzdür. Bu nədir? Aha, onun dadına baxın. Qırmızı biberdir, bu səhvləm sadəcə biber, düzdür. Bunu da tapdı. Və... Bu da var. Daha biri. Tapa bilmədim bunu. Onu tapa bilmədiniz. Gözünü aça bilədim. Gözünüzü aça bilərsiniz. Sadəqə xan, niyə əsirsiniz? Sadəqə xan, titr əsir. Gözümdən bir saniyə əmdiyandı. Götürün bunları. Biz 2-2 daha, 2 hər əmiz gələn tapdım. 2-2. Mən düşünürdüm, 4-ünü tapacağım, amma... İndi görək, nə gətirəcəklər. Günəlin gözünü... Günəlin gözünü bağlayın.
sumaq. Sumaq. Aha, birini tapdı. Vaxtı qurmusuz da. Aha. Dadı, o dadını deməli, yəni? Yox, yox, deyin ki, nədir bu? Bu atma, o nədirsə, hansı aha, adı? Aha, hə. Şalpey, nədirsə bilmirəm, bax, elə bir şeydir. Qav şampunu. Nə şampunu? Qav şampunu. Aha, bu iki. O birinə baxın, o birinə, aha. Bundan ehtiyatlı olun, bundan ehtiyatlı olun, təhlükəlidir. O birinə qayıdın ikinciyə. Baş şampunudur, nə etsin? İkinciyə qayıdın, ikinciyə. Aha, Sədaqət xan, verin ikincini ona, bir də baxsın. Hələ ki, ikisini tapıb Günel. Mən patlanmazın o şey. Nə qaz Günel? Atma çay, çaydı, onu bilmirəm da, adını bilmirəm, otu tanımıram. Ama atma çay bilirsiniz. Bəli, atma çay. Vaxt bitti. Vaxt tamamdı. Günel əslində dördünü də tapa biləcəkdi. Sadəcə olaraq əlini şampuna saldı, ondan sonra suya saldı deyə qarışdı bir-birinə. Elə bildi ki, o suyun içində qəsə məhlul var, düzdür. Üçünü tapdınız. Ay, fırçıldayır ev. Ama yemeli şeydi nədirsə. Aa, burada saplağımıza bak. Tuttu, tut kurusu. Ay, sapla. Saplağı bak. Sizce ancak quru meyveler. Bu da meyve oxşuyur. Əlimdə bak, meyve oxşuyur. Kərəvəzdə özdə yaxşı da yuyulmayıb. Bu nə idi? Yaxşı yuyulub ikinci gedə. Qarnı çoğundu. Ət oxşuyur. Ət olsa dolmaya tökərdi. Toyuqdur bu. Günümə baxı, günümə güzaran. Bu da, bu da nədirsə quru meyvədir. Hamısı meyvə oldu. Ya, o çuğunduruydu, o heç. Özə hansı da aynı oldu. Bunun barbari, zirinc. Aferin. Zirinci mən belə yiyirəm. Ay Allah, bu nə gözəldir. Sizə acıq verin. Görün, mən nə qazandım. Alqışlarım. Hak etdim. Əyləncəmiz də bu qədər və elə bu əhval ruhiyə ilə də gedirik səs verməyə. Süfrə düzəninə çox diqqət yetirmişdi. Hiss olunur ki, rəngarəngliyi sevən xanımdır. Süfrəsində firuzəyi rənglə qırmızı rəng çalarlarını bir-birinə qarışdırmışdı və deyim ki, maraqlı bir effekt alınmışdı. Süfrədə hər şey, yəni çəngəl, bıçaq, qaşıq yerində idi. Süfrə düzəninə verəcəyim qiymət 8. Masa sadə idi. O bir dənə içki stəkanlarını düzgün qoymadığına görə biraz o qədər uyğunsuz idi. Masaya verəcəyim bal. Masa görünüşü sadə idi. Sıradan bir masaydı. Masaya verəcəyim xal 5. Elnarə xanım masa düzəninin quruluşunda çox böyük bir qüsur görmədik yəni. Masaya bəzəyinə verəcəyim bal. Elnarə xanımın birinci yeməyi yalancı dolma idi. Hələ əvvəldə biraz zarafat elədik ki, əsas odur ki, dolma yalancı olsun, insanlar yalancı olmasın. Baxmayaraq ki, masada yiyərkən dedim ki, mən buna quyruq qatıram. Amma o ailəsində quyruq yeyilmədiyinə görə, quzu əti yeyilmədiyinə görə yalancı dolmaya kərə yağı qatmışdı.
Və çox səliqəli bükülmüşdü dolmalar. Düyülər daşıb dağılmamışdı. Dolmanın görkəmi elə idi ki, elə bilirdin elə ət dolmasıdır. Çox səliqəli olduğuna görə yalançı dolmaya verəcəyim qiymət. Dolma heç ağız dadıma uyğun deyildi. İçində o kəvəri vurmağı heç düzgün deyildi. Ona görə də heç dadına ilə baxdığımda, yəni mənə ağız dadıma uyğun olmadığı üçün heç dadını yəni bəyənmədim. Dolmaya verəcəyim bal. O yalançı dolmaya gəldikdə xoşuma gəlmədi həqiqətən. Çünki xoşlamadığım bir şey idi. Yəni qonağın qarşısına qoyulacaq bir yemək kimi qəbul edə bilmədim. Yalançı dolmaya verəcəyim xal 2. Yalançı dolmasının bəyənilməsinə tam reallı bəyənmək deməzdim. O dolmaya verəcəyim bal. Elnarə xanımın şah plovu mükəmməl idi. Baxmayaraq ki, plovun üzəri bağlı olur, buna baxmayaraq, içində hər şey o qədər səliqəli və o qədər dadlı idi ki, plovdan hər kəs axıra qədər yedi. Şah plova heç bir söz tapa bilmirəm. Şah plova verəcəyim qiymət 10. Şah plovu qəşəng idi. Az yağsız olsa da, yəni qəşəng alınmışdı. Ona verəcəyim bal da. Şah plov həqiqətən xoşuma gəldi. Çox yaxşı idi, ağız dadıma uyğun idi, çox sevdim. Şah plova verəcəyim xal 8. Şah plovu bəyənildi, çox gözəl idi. Ona verəcəyim bal 6. Elnarə xanımın şirniyyatı özünün şirin dillə mini tort adlandırdığı belə şirniyyatdır. Çox dadlıydı, kremi kərə yağı ilə idi, möhtəşəm bir dondurma dadı gəlirdi kremdən. Bu torta verəcəyim qiymət? Şirniyyat bəyənmədiyim üçün, amma yaxşı idi. Şirniyyata verəcəyim bal 4. Şirniyyat da həqiqətən xoşuma gəldi. Çox xoşladım. Xanımın zəhmətinə dəyər verdim. Şirniyyata verəcəyim bal. Tortu da bəyənildi. Tortu da verəcəyim bal 5. Elnarə xanım mənə əyləncədə çiğ toyuq yedizdirdi. Amma əyləndik, güldük. Elnarə xanımın əyləncəsinə 10 xal verirəm. Əyləncə də maraqlıydı. Qəşəng əyləndik. Ona da verəcəyim bal. Əyləncə də maraqlı idi. Qeyri-adi bir şey görmədim. Yəni bu təkrar olan bir şey idi. Ancaq maraqlı idi. Əyləndim hardasa. Dedik, güldük. Əyləncə verəcəyim bal 6. Elnarə xanım əyləncəsi çox gözəl idi, çox maraqlı idi. Əyləncəyə verəcəyim bal. Elnarə, qonaqların getdi. Yorulmusan əməlli başdı. Birinci dəfə çətin idi yoxsa indi? Hər şey, hər ənin öz həyəcanı var, hər şey. İndi də həyəcanlı idi. İndi də əlbəttə məsuliyyət daşıyırım. Aha. Qonaqlarını bu gün tanıdın. Hı-hı. Nə gözləyirsən onlardan? Çox şey gözləyirəm. Mən elə hiss edirəm ki, üçü də birdir, ikisi aha. Əzəli birdir, o heç. Aha. Aha. Həyat yoldaşıdır. Yəqin ki, bir-birinin tərəfini saxlayacaqlar. Biri də elə olan hərəkətlərindən bilirəm ki, birdir. Üçü də eyni. Onlar elə bil ki, ola bilər, dadlıdır da deyə bilər, aşağı qiymət verərlər, məni aldatmağa siyasət işlədə bilərlər. Əvvəldə danışdığımız söhbət. Ay, sağ ol, ay, sağ ol. Deməli, mən bir məqama fikir verdim. Hı-hı. Sədaqət yalançı dolmağını, demək olar ki, belə mədəni şəkildə pislədi. Hı-hı. Yəni, dedi ki, ancaq düyü dadı, bir də yad dadı, düyünü elə bir yarpağa bükülsən. Amma sonra özüm qıraqdan baxırdım, kadr arxasında dolma istədi. Hə, aparıb verdim mən. Hətta plov sürəyə gəlmişdi. Hə, plovdan da yiyə bilər. Əgər ac idisə, plov yiyə bilərdi. Amma dolma istədi, yedi dolmanı. Yedi, bir dənə aldı ağzına atdı. Hə. O çəkilişdə. Hə, hə.
Çəkilişdə də o bir dənəsini bəyənməyə yedi, belə quyruq olsa belə olardı, filan olardı. Amma əgər sən bəyənmirsənsə, mən şəxsən bəyənmədiyim şeyi sonradan istəyə bilmərəm. O nə də sonradan istədi, halal xoş olsun, o heç. Bəyənməmsən, niyə istəyirsən? Elə sabah gedəcəyik sədaqətgilə. O dolmanı bəyənməyən sədaqətə deyəcəm ki, sədaqət, necəsən? Bir gün sizdə, bir gün bizdə.